Elimizə bahar gəlir. Yurdumuza sazlı sözlü, yaşıl səmənisi, bayram xonçası, əhval ruhiyyəsi ilə Novruz gəlir. Elə bu münasibətlə də Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən Corat qəsəbəsində 7 nömrəli tam orta məktəbdə Novruz tədbiri keçirilib. Hər tərəf atributlar ilə bəzədilmişdi. Hər kəs bir-birinin bayramını təbrik edirdi. Təşkil edilən tədbirdə Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilat rəhbərləri, şəhər ictimaiyyəti iştirak edib. Şəhər rəhbəri bayram tonqalını alovlandırıb. Novruz bayramı qədim ənənələrin qorunub saxlanılması, Azərbaycan xalqının öz tarixi mədəni keçmişinə yüksək ehtiramını və milli mənəvi dəyərlərə dərin bağlılığını nümayiş etdirir. Bu bayramda kimsəsizlərə, ahıl insanlara baş çəkmək, onlara bayram sovqatı vermək lazımdır. Təbiətin, həyatın oyanması Novruzdan başlanır və Azərbaycan xalqı bunu çox təntənəli və həm də hələ bir ay qalmışdan qeyd etməyə başlayır. Belə ki, hər həftənin ikinci günləri su, od, torpaq və axır çərşənbə günləri qeyd olunur. Birinci çərşənbə günü su və su mənbələri təzələnir və hərəkətə gəlir. İkinci od, üçüncü yer, dördüncü çərşənbə küləyin köməyi ilə ağaclar cücərir və baharın gəlməsindən xəbər verir. Azərbaycanın ən qədim və ən kütləvi ümumxalq bayramlarından biri Novruz bayramıdır. Bəşəriyyətin təkamülünün əsasını qoyan əkinçilik və maldarlıq yaxın şərq xalqlarının, eyni zamanda Azərbaycan xalqının təsərrüfat həyatında mühüm rol oynayıb. Ömrünü torpağa bağlayan əkinçi əcdadlarımız yazın hər gəlişini, həyatın yeniləşməsini səbirsizliklə gözləyib və sevinclə qarşılayıb. Novruz adət ənənə mərasim sistemi olaraq elə bir qlobal humanizm məzmununa, elə tarixi qədimliyə və utilitar mədəni mənəvi zənginliyə malikdir ki, bu sistem içində milli məhdudluğa yer yoxdur. Burada minilliklə bəşərlik iç-içədir. Novruzun fəlsəfəsində millətlərdən, xalqlardan öncəki mədəniyyətin, həyat tərzinin və təbiətə təsir etmək istəklərinin izlər qalmaqdadır. Novruz elə nadir anlayışdır ki, orada həm də təbiətlə insan vəhdətdir. Bir əlində saz gəlib, bir əlində qonçasıyıb, açıb gönül göçəsin. Tədbirdə bildirilib ki, bugün şəhərdə yaşayan şəhid, əlil, veteran, məcburi köçkünlər də diqqət mərkəzində saxlanılır. Onlara diqqət və qayğı göstərilir. Tədbirdə həmçinin Novruz bayramının sülh, həmrəylik kimi ümumbəşəri dəyərləri əks etdirdiyini, nəsildən nəsilə ötürülən milli mənsubiyyət nümunəsi olduğu diqqətə çatdırılıb. Novruz xoşbəxtlik, sevinç bayramıdır. İnsanları bir araya gətirir və baharın gəlişindən xəbər verir. Zəylin əlbəkilər, səmənin nazlı gəlin, incə belində kəmər, baharın elçisidir. Zəylin əlbəkilər, yurdumuza yaz gəlin, tez barışsın küsənlər, haləsizə yar olsun, sevilənlər, sevənlər. Tədbir konsert proqramı ilə davam etdirildi. Novruz bayramına həsr olunan tədbirlər çərçivəsində Corat qəsəbəsində yaşayan şəhid, əlil, veteran, kimsəsiz ailələr məcburi köçkünlərə şəhər icra hakimiyyəti tərəfindən zəruri ərzaqlardan ibarət bağlamalar təqdim edilib. Bu da dövlətimizin bizim uşaqlara, ailələrə göstərdiyi bir qayğıdır.
Yəni elədiyi böyük işlərin bir parçasıdır. Davamlı olsun. Bayramla əlaqədar şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə hazırlanan ərzaq bağlamaları 360-dan çox ailəyə təqdim edilib. Möhtərəm prezidentimiz sağ olsun ki, bizi yaddan çıxartmayıb, bu Noruz Bahar Bayramı münasibəti ilə bizi təbrik edib. Sakinlər bayram münasibəti ilə təbrik olunub. Cənab prezidentimizə can sağlığı arzulayıram, onun xanımı Mehriban xanıma. Ailə üzvlərinin bayramını təbrik edirəm. Gün o gün olsun ki, Qarabağ torpaqlarımız alınsın, öz elimizə, öz yurdumuza qaydaq inşallah cənab prezidentin köməyi ilə. Gülbahar Ülkər, Şəmsinan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.